9 oktyabr 2020 il. həmin gün Ali Başkomandanın açıqladığı zəfər salnaməsində qızıl hərflərlə yazılan daha bir qələbə xəbərinin həyecanı ilə efrətələsmistik. Qürurla dedik ki, Mücəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında Azərbaycan əskəri Xocavəndin Hadrut kəsəbəsini işğaldan azad edib. Bu 44 günlük Vətən müharibəsindəki ən həll edici döyüşlərdən idi. Hadrutun azad olunması böyük səfərə gedən yolda ordumuza strateji üstünlük qazandırdı. Düşmən Hadrutu əldən vermək istəmirdi, çünki qəsəbə Qarabağ inzibati ərazisinə daxil idi və ermənlilər çox yaxşı bilirdi ki, bu uğurlu əməliyyatla ordumuz Şuşa nəzarəti ələ keçirəcək. Ona görə də məğlubiyyətləri ilə heçcürə barışa bilmirdilər və gözlənilən oldu. Hadrut səfərindən sonra Azərbaycan əskərinin Şuşa yolu açıldı. Böyük səfərə isə saylı günlər qalırdı.